son dəqiqə. Müdafiə Nazirliyi açıqlama yaydı. Düşmən yenidən yanvarın 8-də saat 13:50 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorcu yaşayış məntəqəsi istiqamətinin aks və iri çaplı silahlardan istifadə etməklə Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.